Ağır yaralı daha 12 hərbiçi Türkiyəyə göndərilib. Onların müayinə, müalicə və reabilitasiya prosesi Yaşad Fondu tərəfindən Türkiyədən Azərbaycana gətirilən mütəxəssislərin və yerli həkimlərin rəyi nəzərə alınaraq bu ölkədə davam etdiriləcək. Mərmi partlayış nəticəsində və belimdən qəlpə yarası almışam. İndi isə Yaşad Fondu sayəsində Türkiyəyə müalicəyə gedirəm. Döyüş zamanı Ağdərə istiqamətində yaralanmışam. Sol ayağım işləmir, daxili orqanlar sağ qoldan yaralanmışam. Türkiyə Respublikasına sol ayağımın müalicəsi, müayinəsinə görə gedirəm. Füzuli istiqamətində yaralanmışam. 7 dəfə ağır əməliyyat keçirmişəm. Növbəti əməliyyat sinir götürdüməsi olmalıdır. İnşallah ümid edirəm ki, sağalıb geri dönəcəm. Yaşad Fondu bizdən əlaqə saxladı. İsraildən gələn həkimlərin müayinəsindən keçdik, Türkiyədən gələn həkim heyətinin müayinəsindən keçdik və qərara gəldilər ki, xəstəni Türkiyəyə müalicə üçün göndərmək lazımdır. Allahın köməkliyi ilə oradan da yaxşı nəticə ilə qayıdacağıq. Gözümdən, başımda, ayağımdan yaralanmışam. Çox sağ olsun ki, Yaşad Fondu bizim müraciətimizi qəbul elədi və bizi Türkiyədə müalicə almağımız üçün şərait yaratdı. Xalqımıza da təşəkkürümüzü bildirirəm ki, bizə həm mənəvi cəhətdən, həm psixoloji cəhətdən, həm də maddi cəhətdən dəstək oldu. Müqəddəs Vətən müharibəsində iştirak eləmişəm. Füzuli istiqamətində gedən şiddətli döyüşlərdə oktyabrın 12-sində ağır yaralanmışam. Hal-hazırda Türkiyə əməliyyata göndərdirəm reabilitasiya üçün. Şükürlər olsun ki, qərar bizimlə oldu. Xalqımızın köməyi ilə, əsgərlərimizin küzayəti ilə, Ali Baş Komandanın qətiyyəti nəticəsində qələbə əldə elədik. Vətən müharibəsi uğrunda gedən döyüşlər zamanı Füzuli uğrunda oktyabrın 3-də başımdan güllə yararı salmışam. Bununla bağlı sol tərəfim işləmir, hemiplejiyadır. Şuşa uğrunda döyüşlərdə iştirak eləmişəm. Noyabrın 5-i Şuşada yaralanmışam. Hal-hazırda sol əlim demək olar ki, işləmir, sol qulağım eşitmir. Çünki getmə səbəbim oldu ki, sol əlim işləməyi, bir də ki, sol qulağımın eşitməklə əlaqəlidir. Fond qazilərin müalicəsini tam yekunlaşana qədər nəzarətdə saxlayacaq. İmumilikdə Yaşad Fondu tərəfindən, Yaşad Fondunun dəstəyi ilə Türkiyə Respublikasına göndərilən ağır yaralı qazilərimizin sayı 63 nəfər təşkil edir və onlardan 7 nəfəri sağalaraq öz sağlamlığına qovuşub vətənimizə öz ailələrinin yanına geri dönüblər. Hal-hazırda Türkiyə Respublikasında 56 qazimiz öz müalicəsini davam etdirir və bu proses qarşılaşı günlərdə də tərəfimizdən davam etdiriləcək. Elvin Hüseynovun sözlərinə görə indiyə qədər Yaşad Fonduna 32 milyon manat vəsait köçürülüb. Onun 18 milyon manatı 4 istiqamət üzrə xərclənib.